Salam, xoş gördük hər birinizi. Bu günlərimin çox gözəl, çox ləzzətli, yeni il süfrəsində hər kəsi heyran edəcək bir salat hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonacan izləyib yaxınlarda paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Lazım olan ərzaqları digər videolarımda olduğu kimi videonun altında qeyd edəcəm. Mən lazım olan ərzaqları öncədən qaynadıb bişirmişəm. İndi isə qaynatdığım yer çeşini rəndələməyə başlayıram. Hərəsini ayrı-ayrı qablara rəndələyəcəm ki, rahat şəkildə hazırlaya bilim deyə salatımı. Salat üçün nə bişirmişdimsə, hamısını rəndələyib bir kənarda gözlədirəm. İndi isə salatı hazırlayacağım qabın içərisinə papaq forması, yəni şaxta papağı forması çəkirəm. Mayonezlə xətt çəkərək asanlaşdıracağım salat hazırlamağımı, yəni asan hazırlaya bilim deyə bu qaydada edirəm. Mayonezlə papaq forması çəkdikdən sonra ilk öncə rəndələdiyim yer kökünü əlavə edirəm. Hər tərəfinə yer kökü ilə bağlayacağım. Yer kökünü mayonez çəkdiyim papaq formasının üzərinə əlavə etdikdən sonra üzərinə duz, istiot və mayonez əlavə edəcəm. Hər tərəfinə mayonezi çəkdikdən sonra rəndələdiyim kartofu əlavə edirəm. Kartofu da eyni qaydada bütün hər tərəfinə papaq forması şəklində əlavə edirəm hər tərəfinə. Kartofu da papaq formasına gətirdikdən sonra üzərinə duz, istiot və mayonez əlavə edib hər tərəfinə çəkəcəm mayonezi. Mayonezi çəkdikdən sonra didilmiş toyuq ətini də əlavə edirəm üzərinə. Eyni ardıcılıqla yumurtanı və çuğunduru da bu şəkildə əlavə edib mayonezləyəcəm.
Yumurtanı əlavə etdikdən sonra hər tərəfini mayonezlədim. Gördüyünüz bu qaydada xətt çəkirəm. Xəttin digər tərəfinə rəndələdiyim çuğunduru əlavə edəcəm. Çuğundura da papaq forması verdikdən sonra üzərinə duz, istiot əlavə edirəm. Daha sonra isə mayonezli hər tərəfini mayonezləyirəm. Çuğundurun hər tərəfini mayonezlədikdən sonra üzərinə nar dənəsi əlavə edirəm. Hər tərəfinə papağın ağ hissələrini saxlayacağım. Nar dənəsini əlavə edib bitirdikdən sonra krem torbasının içərisinə mayonez əlavə edib papağın ağ hissələrini əlavə edirəm. Papağın ağ hissələrinə mayonez əlavə etdikdən sonra nar dənəsi ilə 2024 yazıram üzərinə. Və budur. Mənim artıq salatım gördüyünüz kimi hazırdır. Çox gözəl, çox möhtəşəm alındı. Yeni il süfrədə hər kəsi heyran edəcək bir salatdır. Həm dadı, həm görünüşü ilə. Əminəm ki, sizlər də sevərək hazırlayacaqsınız. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub, zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonradan izləyib, yaxınlarınızda paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.